Bir var məvəddə. Bunların fərqi var da. Bəli. O məhəbbət üç hissədir. Məcburi, məcburi məhəbbət var. Muxtəsər deyil, seçilmiş məhəbbət var. İlahi məhəbbət var. Məcburi məhəbbət budur ki, atam filan kəsdir, filan kəsi sevərdim. Sevirəm. Onlar da filan kəs, filan kəsi sevərdim. Elədir? Məcburi məhəbbət. Ata, ana, bacı, qardaş bu cür məhəbbət. Məcburi məhəbbət. Yəni Allah verib də bunu. Və Allah da bunu önəmsəyir ha, bu məhəbbəti. Mən vermişəmsə, bunu mən vermişəmsə, mən bilirəm də nə vermişəm sənə. Bunu əziz tut. Gözəl. Bir var seçilmiş məhəbbət. Özün seçirsən. Dost, yar, sevgili filan filan. O insan özü seçdiyinə görə o biraz nə olur? O şirin gəlir. Və bir məsəl var, edir atadan, anadan yar şirin olur. Belə bir söz var. Yəni onu şey mənasında deyirlər ha, ironiya ilə, kinayə ilə, kinayə, bəli. O seçilmişdi məhəbbət. Amma bir məhəbbət də var ki, ilahidir. O başlayır yavaş-yavaş qalxıb inkişaf eləməyə. Qalxır, inkişaf eləyir, o dönür eşqə. Məhəbbət eşqin hələ bir aşağı təbəqəsidir. Sevgidir. Gözəl, hər şey əla. Eşq elədir ki, artıq bayaq dedikdə o heç nə yoxdur, ancaq o var. Ora doğru getmək var. Bu tərki dünyalıq demək deyil, ha, səhv salmayaq. Tərki dünya başqa şeydir. Tərki dünya tamam başqa şeydir. Hər şeyi onun uğruna verəsən. Hər şey onun, yaxşılığı onun üçün eləyirsən. Zaten yaxşılıq eləyirsən. Yaxşılığı onun üçün eləyəndə Əli əleyhissalamı deyirlər, bir də sənə pislik eləsən, eləsən deyir yaxşılıq. Bir də eləsən, eləsən deyir yenə yaxşılıq. Deyir bir də eləsən, eləsən deyir yenə yaxşılıq. Axıra qədər yaxşılıq. O pisliyindən əl çəkmirəm, gül kimi yaxşılığımdan niyə əl çəkirəm? Yaxşılığı onun üçün eləyirsən. Məsələ budur. Və hər şeyi ona xatir eləyəndə hər şeydə gözəllik görürsən ki, İmam Hüseyn əleyhissalamın əlində Əli Əsxərin o qundaqda oxlanmış bədəni qan basıb üstün başın deyir ki, mən bir dənə o işlə təskinlik tapıram. Sən bunların hamısını görürsən, sən mənimləsən, sən bunları görürsən. Nə qədər Allaha yaxın bilir. Nə qədər Allahı yaxında bilir, yanında bilir. Və yolunu da haqq bilir təbii ki. Yoxsa elə deyil, belə deyil, Allah mənim ürəyimdədir, sevirəm. Onlar boş söhbətlərdir. Söhbət eşq yolundadır.